yenə deyirəm, bu Pezeşkiyanı gətirməkdə məqsəd o idi ki, İranda olan İslamı sevməyən, belə deyək də, İslam dövlətini sevməyən qüvvələr çıxsın üzrə. Çıxsın üzrə, bir də İslam dövləti deyilir, ümumiyyətlə, o qlobal qüvvələrə bağlı olan qüvvələr çıxsın üzrə, yenə deyirəm, onlar özləri gözləyirdilər. Və çıxdı, indi də görürsünüz necə lazımı yaxşıdırdılar. Kəskinçə belə də olmalıdır. Bizim əlimizdə olsa, biz ondan İrandan da pis eləyərik. Məsələn, tam bir hakimiyyətdə olan insan, o insanlara görə, dövlətçiliyə görə borcludur o dövləti saxlasın. Ona borcludur. Lazım oldu, nətər deyərlər, şiddətli, kəskin, yeri gələndə insanlara xoş olmayan, yəni ki, xoşlarına gəlməyən işləri eləməlidir ki, dövləti sivilizasiyanı saxlasın. İran da sivilizasiyadır. Nə olsun 79-cu ildə İslamçılar gəliblər. İslam yenə deyirlər